Ukrayna'ya yeni tipli, yeni nesil silahlar gelmekte devam ediyor. Bu hem hava hücumundan müdafiə sistemleridir, hem de hücum texnikalarıdır. Ukraynaya yeni nesil silahlar gəlməkdə davam edir. Bu, hava hücumundan müdafiə sistemləridir, həm də hücum texnikalarıdır. Bu sözləri Kanal 13-ün efirində yayımlanan Rüfət Muradlı ilə açıq söz verilişində canlı bağlantı vasitəsilə qonaq olan Ukrayna Zabitlər Birliyinin Mərkəz Nəzarət Təftiş Komissiyasının sədri, eyni zamanda Ukrayna Radasının əməkdaşı soydaşımız Elxan Nuriyev deyib. Onun sözlərinə görə Amerika Senatı Lend-Lease proqramı qəbul edib və bu proqram əsasən kirayə verdiyi silahların qarşılığını hətta barterlə qarşılamağa belə hazır olduğunu bildirib. Soydaşımız texniki ve yardımıyla bağlı gözlədiklerimizden biri de ola bilsin ki qaranquşlar gelip. Demeli bunlar Böyük Britanya Krallığının aviasiyasının Tornado Tayfun adlı hücum təyyarələridir deyə əlavə edib. Kiyev vilayetinde dinci insanlara divan tutulub. Bununla bağlı yani Avropa biraz da belə deyək, ürəklənib Ukraynanın yanında olmaq qərarı verib. Ve yəqin ki, bilirsiniz, Böyük Britanya, Amerika Birleşmiş Ştatlarının qərarlarına yəqin xəbəriniz var. Amerika Senatı Lend-Lease proqramı qəbul etdi. Ve həmin Lend-Lease-də, hətta 2-ci Dünya Müharibəsindəki Lend-Lease-dən də biraz qabağa gedərək, yəni verdiyi, kirayə verdiyi silahları qarşılığını hətta barterlə almağa, yəni haçansa müharibədən sonra, təbii ki, qələbədən sonra qarşılamağa hazır olduğunu bildirdi. Ukraynaya yeni tipli, yeni nəsil silahlar gəlməkdə davam edir. Bu, həm hava hücumundan müdafiə sistemləridir, həm də hücum texnikalarıdır, yüngül hücum texnikalarıdır, yəni hücumda vacib olan. Və uzaq uran artilleriyalar, qarpun sistemləridir. Və gözlədiklərimizdən biri də, ola bilsin, ilk qaranquşlar gəlib, deməli, Böyük Britaniyanın, krallığın aviasiyasının Tornado Tayfun adlı, yəni hücum təyyarələridir. Orada aerojizerlər də var. Yəni çox məsələlər var. İndi hansı gəlib, hansı gəlir? Mənə belə gəlir ki, öncədən anons verilmir, əvvəl göndərilir, sonra bildirilir. Bu mənada Ukrayna poligonlarında Ukrayna döyüşçüləri yeni silahların öyrənilməsi ilə məşğuldular. Yəni bu da sir deyil. Və Ukrayna tərəfi öz torpaqların və anayasasında yazılmış Avropa Birliği və NATO üzvülüyündə iddialıdır. Öz torpaqlarını azad etmək şərti ilə təbii ki.